İnsan bu dünyadakı hadisələrin mahiyyətini anladıqca, özü üçün məqsədi, amalı bəlli olan, dərk elədiyi bir dünya qurur ki, bu da onun mənəvi dünyasıdır. Müasir dünyada insanın mənəviyyata açılan pəncərəsinin qarşısında həm müəyyən maniyələr, həm də böyük imkanlar dayanır. O imkanları sadəcə kəşf eləməliyik. Bu dünyanın ən böyük kəşflərindən biri də mədəni nitq və uğurlu ünsiyyətdir. Qədim zamanlardan bəri insanlar arasında yaranan ünsiyyət münasibətləri onları mağaradan çıxarıb müasir cəmiyyətimizə qədər gətirdi. Mədəni və müasir dünyanın ən ali göstəricilərindən biri, bəlkə də birincisi nitq mədəniyyətidir. Nitq mədəniyyətinin əsas meyarlarından biri isə ana dilinə olan sevgi və hörmətdir. Bu mədəniyyətin qoruyucusu və daşıyıcısı bütövlükdə xalq olsa da, məsuliyyətli iş adətən yazıçıların, şairlərin, natiqlərin, aparıcıların və müxtəlif mədəniyyət xadimlərinin üzərinə düşür. Nitq mədəniyyəti insan mədəniyyətinin, nitqin gözəlliyi insan gözəlliyinin, təsirliliyi isə insan nüfuzunun əsasını təşkil edir. Uğurlu ünsiyyətin öz yazılan və yazılmayan qayda qanunları var. Bu mövzuda söhbətimizi fəlsəfə üzrə fəlsəfə doktoru, filosof, pedaqoq Mail Yaqubla davam elətdirəcəyik. Mail bəy, düşünürəm ki, indi gəldiyimiz məkan sizin də ürəyinizcə olacaq. Söhbətimizi və görüşümüzü davam elətdirmək üçün Libraf mağazalar şəbəkəsinə gəldik və bizə bu şəraiti yaratdığına görə onlara təşəkkür edirik. Ümumiyyətlə, Nurani xanım, kitab oxumaq hünər deyil. Ümumiyyətlə, çox kitab oxumaq hünər deyil. Yaxşı kitab oxumaq hünərdir. Yaxşı kitabları dönə-dönə oxumaq lazımdır. Bəzən 3 dəfə, 5 dəfə, 10 dəfə hətta. Mən özüm bunu əməl edirəm. Onda nə oxumağımızdan daha vacib olan bizim necə oxumağımızdır? Hər ikisi önəmlidir. Nə oxumaq və necə oxumaq. Buyurun, hoş gəlmişsiniz. Çay içirsiniz yoxsa kofi? Təbii ki, çay. Mail bəy, özümüzdən, sözümüzdən, əyrimizdən, düzümüzdən danışaq. Elə adamlar var ki, hər şey öz qaydasındadır. Geyimi, zövqü, səliqəsi, xarizması. Amma ağzını açanda tüm tilsim qırılır. Çox vacib məsələdir bu, dəyərli Nurani xanım. Ünsiyyət məsələsi. Baxın, 20-ci əsrdə çox işlənən mövzulardan biri budur. Yumşaq bacarıqlar deyirlər buna. Soft skills. 95-ci, 96-cı illərdə ötən əsrin bir professor, tədqiqatçı Daniel Goleman adında çox gözəl bir tezis irəli sürdü. Demək, bu nədir? Biz adətən insanları IQ-su ilə ölçürük. Yəni, savadı ilə, biliyi ilə. Bu isə gəldi, təzə bir tezis irəli sürdü. Goleman deyir ki, bəzi insanlar var, onların IQ-su yüksəkdir. Bəli. Yüksək təhsil alıblar, yüksək reytingli universitetlərdə. Amma bunlar uğur qazana bilmirlər həyatlarında. Səbəb nədir? Ünsiyyət o problemi. Deyir ki, insanda IQ-dan, bilikdən başqa fərqli bir intellekt də lazımdır. Bu intellektin adına deyir, emosional bilik. Və emosional bilik özü bir dəryadır, xəzinədir. Bax, bir insan təsəvvür edin, bayaq sizin dediyiniz kimi, gözəl xarizması var, geyimi, keçimi, səliqəsi, sahmanı, amma bu insan başqaları ilə ünsiyyət qura bilmir. Çobuddur, acı dildir. Ramiz Rövşən demiş, beləymiş taleyin əmri buyruğu, döşünün altında sevən bir ürək, dilinin altında zəhər tuluğu. Bu insan demək, o biliyi, yüksək savadı, xarizması, səliqə sahmanı, geyimi keçimi onun köməyinə gəlmədi. Bir insanın ünsiyyəti zəifdirsə, o insan uğur qazana bilməz həyatında. Bəzən belə bir söz də var, uğurlu ünsiyyət varmı? Yəni, hamımız danışa bilirik, bəli, danışırıq. Amma ünsiyyət var, bir də uğurlu ünsiyyət var. İndi
bir insan eğer uğurlu ünsiyyəti bacarırsa, bu insan uğur kazanmağın büyük bir hissesini, böyle bir yolunu qət edib. Ünsiyyət iki cürdür. Bir, mənim özümlə ünsiyyətim. Bir, başqalarıyla ünsiyyət, insanlarla ünsiyyət. Heç kim yoxdur otaqda, mən təkəm. Mən özüm özümlə danışıram. Buna daxili nitq deyirlər. Daxili nitq, daxili ünsiyyət. Mən özüm özümü tənbih edirəm, özüm özümə müraciət edirəm. Buna özünü inkişaf proqramları da deyirlər. Bu sahədə də müxtəlif kitablar yazılıb. Məsələn, James Clear'ın Atomic Habits, Atomik Vərdişlər kitabı 2018-də çap olub, Azərbaycan dilinə tərcümə olub, bu mövzudadır. Mən tənbələm, mən egoistəm, mən çobudam, özümə aiddir bunlar. Mən pessimist insanam, gələcəyə ümidim yoxdur. Pessimist insanın yaşamaq üçün həvəsi olmur. İndi, baxın, bu mənim özümdən ünsiyyətdir. Bir də var başqalarıyla ünsiyyət. İnsanın uğur qazanması üçün ən mühüm iki dənə amil var ki, insana kömək edir. Maraqlı. İnsanın uğur qazanmasına. Və iki dənə də güclü amil var. İnsanın uğurunun qarşısını alır. Bir, özümüz. İki, insanlar. Mən özümlə və insanlarla barışa bilsəm, özümü və insanları ram edə bilsəm, özümü və insanları ələ ala bilsəm, bu iki amil mənim uğur qazanmağıma xeyli kömək edəcək. Mən özümlə barışa bilməsəm, yola gedə bilməsəm, özümü ələ ala bilməsəm, özümü tərbiyə edə bilməsəm, uğur qazana bilməyəcəm. Mən insanlarla ünsiyyətdə onların rəğbətini qazana bilməsəm, uğur qazana bilməyəcəm. Onda Mail bəy, belə çıxır ki, bizim həm uğur qazandığımız, həm də uğurda mani olan obyektimiz eynidir. Özümüz və insanlar. Özümüz və insanlar. Nə etməliyəm? Baxın, burada xeyli kitablar yazılıb. Liderlik mövzusunda həm də bu. Liderlik mövzusunda yazılan kitablar buna həsr olunur. Bir, insan özünü necə ram etsin? İki, başqalarını necə ram etsin? Başqalarını necə cilovlasın, onların rəğbətini qazansın. Bir cümlə, bir insan, bir mütəfəkkir, əgər cəmiyyətdə insanların 90% nifrətini qazanıbsa, o mütəfəkkir özünə müraciət eləsin, yolu səhv gedir, insanları danlamasın, insanları pisləməsin. Deməsin, yox, 90% insanlar səhvdir, mən düzəm. Belə olmur, biraz özünü təftiş eləsin. Anlamağa çalışmırlar. Anlamaq bu mövzuda çox vacibdir. Mövlananın bir fikri vardır. Sən nə qədər bilirsən bil, sənin bildiyin qarşındakının anladığı qədər. Təbii, tamamilə doğrudur. Yəni biz nə qədərik, o bizim qarşımızdakının anladığını ölçülür. Tamamilə doğrudur. Anlamaq əlbəttə. Stephen Covey deyir ki, o da məşhur liderlik mövzusunda yazıqlardan biridir, deyir ki, bəzi insanlar qarşısındakı insanı anlamaq üçün dinləmirlər, ona cavab vermək üçün dinləyirlər. Başqaları ilə ünsiyyətdə kodlar. Bir dənə kitab deyirəm, o kitabı yəqin ki, Azərbaycanda xeyli insan oxuyub, məşhur kitabdır, 1936-cı ildə yazılıb. Bu mövzuda yazılan ən vacib kitablardan biridir. Elə tamaşaçılarımıza tövsiyə eləyək həmin kitabı oxumağı. Həmin kitab Dale Carnegie'nin Dostu Necə Qazanmalı və İnsanlara Necə Təsir Etməli kitabıdır. Orada verilən kodlar o qədər mötəbərdir. Mən 21-ci əsrin əvvəllərində yazılmış psixologiya kitablarına baxıram. Harvardda, Yale Universitetində, MIT-də, dünyanın bir nömrəli universitetlərində. Görürəm ki, psixologların tədqiqatçılarının bəzisi elə Dale Carnegie'nin 1936-cı ildə yazdığı kitaba qayıdır. İnsanlarla ünsiyyətdə təşviqə köklən, tənqidə yox. Biz adətən bunun əksini edirik. Gəlin etiraf edək səhvimizi. Biz insanlarda səhv axtarmağa meyilliyik. Bəs bu səhv axtardığımız insanlar axı yaxşı işlə də görürlər, müsbət işlə də görürlər. Amma uğurlu insanlar belə deyirlər. Ünsiyyətin birinci kodu budur. Onlar başqalarının rəğbətini qazanmaq üçün onlarda müsbət bir şey axtarıb tapırlar və onu təşviq edirlər, təqdir edirlər. Mail bəy, burada ən önəmli bir cəhətdə mən düşünürəm ki,
insanlara müraciət formalarımızdır. Yəni insana necə müraciət edək ki, onun xoşuna gəlsin. Bax, bu özü də çox uğurlu ünsiyyətin bir növüdür. İkinci kod budur, indi gələcəm ona. Carnegie yazır həmin kitabda, 19-cu əsrin məşhur bir tarixçisi var, Thomas Carlyle. Deyir ki, böyük insanların böyüklüyü kiçik insanlarla ünsiyyətdə üzə çıxır. Yəni, məqam, vəzifə baxımından bir adam yüksəkdədir, qarşısındakı insan məqam, vəzifə baxımından çox aşağıdadır. Baxın, o insanın o kiçik insandan ünsiyyətinə, münasibətinə, ona müraciət formasına, danışıq tərzinə. Əgər alicənabcasına danışırsa, deməli, o böyük adamdır. Təşviq, tənqid yox. Bəs, Mail bəy, insanları tənqid eləmək də lazımdır axı. Təbii, bir mütəfəkkir, bir yazıcı, bir ziyalı, cəmiyyəti, bir müəllim tələbəsini, bir insan ümumiyyətlə başqasını tənqid edə bilər, tənqid etməlidir, amma bunun formaları var. Təbii ki, üslubları var. Tənqid çox incə və çətin məsələdir. Tənqid etmək hər insanın işi deyil. Hansı üslubda tənqid eləyək? Tənqid elə bir formada olmalıdır ki, qarşı tərəfin şəxsiyyəti sınmasın. Sənə neçə dəfə demişəm ki, işivi düzəməlli gör. Görə bilmirsən, de, yer və başqasını götürək. Aydındır, çıx çölə. Tənqid ancaq pisləmək, səhvləri göstərmək, neqativləri qabartmaq deyil. Təbii ki, səhvlər deyilməlidir. Amma bu məqamda üslub və niyyət olduqca önəmlidir. Unutmayaq ki, tənqid şəxsin yox, hər hansı bir fikrin və ya işin müzakirəsi olmalıdır. Empatiya deyilən bir duyğu var. Biz hamımız özümüzü başqasının yerində qoyaq. Hər hansı bir Səid Şirazi deyir ki, ədəbi kimdən öyrəndin? Ədəbsizlərdən. Baxdım, gördüm onların hərəkətlərində sevmədiyim bir şey var. Dedim, mən bunu etməyim. Və yaxud ən böyük binaları, ən uca binaları xarabalıqlardan daha yaxşı tikmək olur. Ucaltmaq olur. Bəli, əlbəttə. William James'in bir cümləsi var. 20-ci əsrin məşhur psixoloqu, filosofu, Amerikalı. O deyir ki, hər bir insanın vücudunda ən böyük ehtiyac təqdir olunma ehtiyacıdır. Kimsə ona sağ ol desin, təqdir eləsin. Bütün hamımızın buna ehtiyacımız var. İndi mən bunu riayət eləmirəm, bu kodu. Qarşımdakı insanın 10 dərə müsbət xüsusiyyətini görürəm. Deyil, Carnegie deyir ki, susuram, təşviq eləmirəm, təqdir eləmirəm. Sonra da deyirəm ki, mən niyə uğurlu ünsiyyət yarada bilmədim? Əzizim, sən axı bu kodları həyata keçirmirsən, yerinə yetirmirsən. Sən bir dəfə sağ ol demirsən həmkarına, işçinə, susmusan. Niyə görə insanlar səni sevməlidir? Sən səxavətli deyilsən, amma istəyirsən sənə səxavətli desinlər. Ömrün boyu bir manat pul xərcləməmsən. İstəyirsən məclislərdə hamı sənə desin ki, nə səxavətli insandır bu adam. Sən etməmsən axı bu işi. Etmədikləri işə görə sevirlər onları tərifləsinlər. Nitq mədəniyyətinin əsas meyarlarından biri, onu formalaşdıran ən vacib xüsusiyyət düşünürəm ki, mütaliədir. Bəli. Yəni, insanı mütaliə eləməyi onun dünya görüşünü artırır, söz ehtiyatını zənginləşdirir və dolayısıyla onun insanlarla ünsiyyətini formaya salır. Bəli. Kitab məsələsi də çox vacibdir. Bəzən bizdə deyirlər ki, kitab oxuyanların sayı azdır. Mən razılaşmıram. Azərbaycan oxucusu yaxşı kitab axtarır oxumağa. Yenə Carnegie-yə qayıdıram. Həmin kitabında Dale Carnegie deyir, New York'da bir baş redaktor bizimlə dərs kesirdi, bizə dərs kesirdi yazı mədəniyyətindən. Baş redaktor deyirdi ki, masamın üzərində yüzlərlə hekayə var, müəlliflərini tanımıram. Amma 4-5 cümlə oxusam, biləcəm ki, müəllif oxucusunu sevir yoxsa sevmir. Bir müəllif oxucusunu sevmirsə, oxucu o kitabı oxumur, o müəllifi oxumur. O sevgini hiss eləməlidir. Hiss eləməlidir. Müəllif həm də oxucusunu müəllif kimi hiss elətdirməlidir.
oxucu elə fikirləşsin ki, bunu özüm yazmışam. Tamam, yaza o, bilməmişəm mən, amma mən də yazmaq istəmişəm. O daha yüksək mədəniyyətdir və çox ciddi mövzudur. Bir şairin dilindən Carnegie nəql edir, deyir ki, müəllim dərsi keçəndə elə bir forma yaratmalıdır ki, hal yaratmalıdır ki, tələbələr sanki bunu bilirlər, o sadəcə onu xatırladır. Bəli. Bu qədər təvazökar olmalıdır. Bu qədər. Müəlliflər də həmsinin. Əgər kitab bizə, həyatımıza, məişətimizə, düşüncəmizə faydalı deyilsə, onu oxumaq lazım deyil. Ki, belə kitablar da var. Təəssüflər olsun ki, belə kitablar da var. Və belə müəlliflər də var. İndi biz bütün kitabları oxumağa borcu da deyilik. Seçməliyik hərə öz yoluna, düşüncəsinə, məişətinə, həyatına, ailəsinə lazım olan kitabları. Amma yaxşı kitabı diqqətlə və dönə-dönə oxumaq. Mahir bəy, mütaliədən danışmışkən hansı kitabı məsləhət görürdünüz tamaşaçılarınıza? Mənim çox sevdiyim kitablardan biri Dale Carnegie'nin deməli, dostu necə qazanmalı və insanlara necə təsir etməli kitabıdır. Çox dəyərlidir, məzmunludur. İnanın, hər cümləsində nəsə var, yeni bir informasiya var. Çox səmimi yazılan kitabdır. Hətta mən deyərdim, son illərdə deməli, psixoloji tədqiqatların çoxu bu kitaba sanki əsaslanır. Çox sağ olun, Mahir bəy. Dəvətimizi qəbul edib gəldiyinizə görə təşəkkür edirik. Siz sağ olun. Geniş mövzudur. Bu mövzunu bir daha müzakirə edəcəyik. Görüşənə qədər. Sağ olun. Dilin yalnız qrammatik qayda qanunlarını və tələffüz normalarını bilməklə nümunəvi nitqə yiyələnmək olmaz. Təbii ki, bu bizim yazılı və şifahi nitqimizə verilən ilkin tələblərdir. Amma bir gözəl baxış